insult, infarkt, tromblaşma, bütün bunların səbəbi nədir? İnsan sadəcə su içməyəndə orqanizm onu birbaşa artıq sizin qanınızın plazmasından götürür. Həmçinin bütün bunlara səbəb yağlı, xolesterollu, şirin qidalardır. Nəticədə nə olur? Qanınız qatlaşır, orqanizminiz daha yavaş hərəkət etməyə başlayır və yavaş-yavaş da sadəcə xarab olmuş bir konserv bankasına çevrilir. İndi bunu necə aradan qaldırmaq olar? Özünüzdə kiçik bir vərdiş formalaşdırın. Səhər duran kimi 1-2 stəkan ilıq su için, gün ərzində 1-2 saat gəzin və böyük ehtimalla orqanizmanız daha uzun müddət fəaliyyət göstərəcək. Ən yaxşısı isə sağlamlığa gedən yol bağırsaqları qaydaya salmaqla başlamaqdır. Bu indi deyəcəyim sadə detoksdan bağırsaqlarınızı tərtəmiz təmizləyəcəksiniz. Selikdən, nəcis daşlarından, şlaklardan, parazitlərdən və toksinlərdən. Və orqanizm ildırım surəti ilə canlanmağa başlayacaq. Bir stəkan kefirin içinə bir xörək qaşığı üydülmüş kətan toxumu, bir ədəd apelsinin sokunu və yaxud bir greypfrutun yarısının sokunu sıxırsınız. Qarşılığını gün ərzində 1-2 stəkan bundan için. Əmin olun ki, özünüzü elə gözəl, elə sağlam hiss eləyəcəksiniz ki, şərtdə mənə təşəkkür eləyəcəksiniz. İnşallah ki, bu videonda like eləyərsiniz, mənə daha çox xoş olar. Bir aya 10-15 kilo əgər arıqlamaq istəyirsinizsə, ac qalmadan təbii yolla mənim izləyicilərim kimi WhatsApp nömrəmə hər biriniz arıqlama proqramı yazın.